Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. ITV Xəbərin saat 8 olan buraxılışını təqdim edirik. Studiyada Elnarə Məmmədlidir. Bugündən Azərbaycanda iri ticarət mərkəzləri, mollar açılır. Bununla bağlı mayın 26-sında Baş nazir Əli Əsədovun imzaladığı qərara əsasən iri ticarət mərkəzlərinin məzlindəki uşaq və digər əyləncə mərkəzlərinin kinoteatrların fəaliyyəti istisna olmaqla mərkəzlərin fəaliyyəti bərpa edilir. Xatırladaq ki, iri ticarət mərkəzləri 2020-ci ilin martın 23-dən fəaliyyətini dayandırmışdı. Bugündən həmçinin Azərbaycanda dini ibadət yerlərinin fəaliyyətinə də icazə verilir. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargahın qəbul etdiyi qərara əsasən dini ibadət yerlərinin fəaliyyətinə eyni vaxtda ibadət üçün nəzərdə tutulan yerlərin 50%-nədək ümumi olaraq 50 nəfərdən çox olmamaqla icazə verilir. Qafqaz Müsəlmanları İdarəsinin açıqladığı qaydalara əsasən yalnız COVID-19 pasportuna, peyvənd vurulmasına dair və ya immunitet sertifikatına malik olan şəxslərin ibadət yerlərinin dini ayinlərin icrasında iştirakı mümkündür. 14 yaşdan yuxarı olmayan uşaqların ibadət yerlərinə gətirilməsinə yol verilmir. İnfeksiyanın yayılmasının qarşısını alınması məqsədi ilə COVID-19 xəstəliyinin əlamətlərini hiss edən şəxslər məscidə və digər ibadət yerlərinə buraxılmır. Azərbaycandan yola düşən sərnişinlərin COVID-19-a dair testdən keçirilməsi tələbi təyinat məntəqəsində müəyyən edilmiş qaydalara əsasən aviadaşıyıcı tərəfindən tənzimlənəcək. Bu, Nazirlər Kabinetinin koronavirus pandemiyası dövründə Azərbaycanda uçuşların və hava nəqliyyatı ilə sərnişin daşımalarının təşkili üzrə müvəqqəti qaydalara etdiyi dəyişiklikdə əksini tapıb. Belə ki, Azərbaycana uçuşlar icra edən bütün aviadaşıyıcılar uçuşdan əvvəl 48 saat ərzində COVID-19-a dair testdən keçən nəticələri negativ olan sərnişinləri reysə qəbul edəcəklər və reysə qeydiyyat zamanı sərnişinlərin arayışlarının yoxlanılmasına təmin edəcəklər. Müayinə xərcləri isə yenə də sərnişinlərin özləri tərəfindən ödəniləcək. Davam edirik. Peruda prezident seçkilərindən sonra namizədlərin tərəfdarları arasında qarşı duruma yaranıb. Tərəfdarlar səs verməli nəticəsini gözləmədən bir-birlərini ittiham ediblər. Rusiyanın Çikotka bölgəsində çay sularının səviyyəsinin artması sellə nəticələnib. Ərazidə xilas etmə tədbirləri görülür. Bəzi kəndlərdə suyun səviyyəsi daha çox qalxıb, evlər su altında qalıb. Yalnız hündür ərazilərdə tikilmiş evləri sel suları basmayıb. Yerli sakinlər qayıqlarla hərəkət etmək məcburiyyətindədirlər. Təbii fəlakətə səbəb isə Main çayının səviyyəsinin birdən-birə 16 sm qalxması olub. Əraziyə xilas edicilər cəlb olunsa da, mütəxəssislər çayın səviyyəsinin bir qədər də artacağını istisna etmirlər. Böyük yetkililərə daxil olan ölkə liderlərinin Birləşmiş Krallığa səfəri İngiltərədəki sənətkarlarda qeyri-adi ideya yaradıb. Belə ki, onlar elektron malların tullantılarından böyük yetkililərə daxil olan ölkələrin liderlərinin, belə demək mümkündürsə, heykəlini yaradıblar. Sənətkarlar bununla hər il milyonlarla ton elektron mallarının atılması və ziyanlı tullantının meydana gəlməsinə diqqəti cəlb etmək istəyirlər. Əsas tələb isə bu məhsulların təkrar istehsala cəlb edilməsi kimi məsələnin həllinə çağırışdır. Onlar ümid edirlər ki, 7 ölkənin başçısının elektron mallarının tullantılarından hazırlanmış heykəli onların diqqətini bu məsələnin həllinə yönəldəcək. BMT-nin hesablamalarına görə isə hər il dünyada yaranan 53 milyon ton elektron mallarından ibarət tullantı daha da artacaq və 2050-ci ildə 100 milyona tonu ötərək ən sürətli böyüyən tullantı halına gələcəklər. Belə hörmətli tamaşaçılar, bu saat olan xəbərlərimiz bunlar idi hələlik.